Hörmətli evinizdə olsun kanalın izləyiciləri. Bugün İnşaatçılar metrosunun çıxışında 16 mərtəbəli kupçalı yeni tikili binanın 12-ci mərtəbəsində 75 kvadrat ümumi sahəyə malik 2 otaqlı bir mənzili sizlərə təqdim edəcəm. Hal-hazırda mənzilin giriş hissəsindəyik, dəhliz hissəsindəyik. Bura giriş qapımızdır, girişdən girdik. Giriş dəhliz hissəmiz qranit bir yer və isti döşəmədir. Geniş ölçüyə malik dəhlizimiz var və dəhliz mebelimiz quraşdırılıb hazır vəziyyətdədir. Girişdə sağ tərəfdə sanitar qovşağımız yerləşir, hamam tualetimiz yerləşir, hamam tualet aksesuarlarımız quraşdırılıb hazır vəziyyətdədir. Həm sanitar qovşağımızda, həm də dəhlizimizdə yer qranitdir və isti döşəmədir. Girişdə belə bir dəhliz mebelimiz quraşdırılıb. Gördüyümüz kimi. Burada mənzilin qonaq otağı yerləşir. Geniş ölçüyə malik qonaq otağımız var. Mənzil yeni çıxıb təmirdən və təmirdən sonra yaşayış olmamışdır. Otaqlarımıza döşəmə parketdir. Kondisionerimiz üçün hazırlanmış bir xəttimiz var. Mənzildə qaz su işıq təminatı daimidir. Sənəd çıxarış kupçadır. 16 mərtəbəli yeni tikili binanın 12-ci mərtəbəsində yerləşir. 75 kvadrat ümumi sahəyə malikdir. Otaqlarımıza kombi bateriyaları quraşdırılmış vəziyyətdədir. Burada mənzilin yataq otağı yerləşir. Yataq otağımıza da kombi bateriyası quraşdırılmış vəziyyətdədir və yataq otağımızdan eyvanımıza çıxışımız var. Geniş ölçüyə malik eyvanımız var. Eyvanımız təmirlidir. Kombimiz quraşdırılmış vəziyyətdədir. İstilik sistemimiz kollektor sistemi ilə quraşdırılıb. Yataq otağında belə bir qardırob yığmaq üçün yer ayrılıb. Burada isə mənzilin mətbəxi yerləşir. Geniş ölçüyə malik mətbəximiz var. Mətbəx mebelimiz quraşdırılıb. Mətbəximizdə də deməli döşəmə qranitdir və isti döşəmədir. Mənzil 16 mərtəbəli yeni tikili binanın 12-ci mərtəbəsində yerləşir. 75 kvadrat ümumi sahəyə malikdir. 2 otaqlı studiya tipli mənzildir. Gördüyümüz kimi burada belə bir çəkmə siyirməmiz var. Birbaşa qonaq otağına açılır. Studiya tipli bir mənzildir. Mənzildə kupça var, qaz var, su var, işıq var. Binanın 2 mərtəbəli yeraltı parkingi var. İnşaatçılar metrosunda ATS ilə üzbəüzdür, İran klinikasının yanındadır. Qiyməti 133 min manat başlanğıc qiymətdir və real alıcıya endirim olunacaqdır.
bu veya diğer satışda olan mənzillərdən xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olub videolarımızı bəyənə bilərsiniz.